Hoş gördük. Real TV ile Qida Təhlükəsi Agentliyinin birgə layihəsi olan Realda Qidaya baxırsınız. Bugünkü xüsusi buraxılışımız çərçivəsində Dünya Qida Təhlükəsi gündən bəhs edəcəyik. Birləşmiş Millətlər Təşkilatının 2018-ci ildə verdiyi qərar ilə hər ilin 7 iyun tarixi dünyada Qida Təhlükəsi günü olaraq qeyd olunur. Qida Təhlükəsi gününün beynəlxalq səviyyədə təsis olmasının əsas məqsədi sahənin əhəmiyyəti nəzərə alınaraq bu məsələyə ən yüksək səviyyədə diqqəti cəlb etmək və maarifləndirmə tədbirlərinə təkan verməkdir. Elə biz də bugün vaxtımızı bu məsələyə həsr etmişik. Studiya qonağımızla danışacağıq, eyni zamanda ekspertlərə müraciət edəcəyik. Ancaq gəlin əvvəlcə anonslara baxaq. Qida Təhlükəsizliyi günü həm ümumi, həm də xüsusi gündür. Qida Təhlükəsizliyi Agentliyinin sədrinin müşaviri Xumar Məmmədbağırova suallarımızı cavablandıracaq. Azərbaycan BMT-nin Ərzaq və Kənd Təsərrüfatı Təşkilatı ilə hansı səviyyədə əməkdaşlıq edir? Qida təhlükəsizliyi milli təhlükəsizlik məsələsidir. Mövzuya millət vəkili Rəşad Mahmudov münasibət bildirib. Avropa İttifaqının Azərbaycandakı nümayəndəsi Qida Təhlükəsizliyi günündə suallarımızı cavablandırıb. Millət vəkili Tahir Rzayev və ixracatçı assosiasiya rəhbəri Qida Təhlükəsizliyi gününə bir yanə qalmayıblar. Studiyamızın bugünkü qonağı Qida Təhlükəsizliyi Agentliyinin sədrinin müşaviri Xumar Məmmədbağırovadır. Xumar xanım, xoş gəlmisiniz. Xoş gördük Ramazan müəllim. Mən də sizi və bütün tamaşaçılarımızı salamlayıram. Dəvətiniz üçün təşəkkür edirəm. Xumar xanım, Dünya Qida Təhlükəsizliyi günü ilə bağlı, bu xüsusi günlə bağlı hər ildə bildiyim qədərilə xüsusi bir şüar müəyyənləşdirilir. Öncəki illərdən xatırladığım qədərilə şüarlardan biri Qida Təhlükəsizliyi hər kəsin işidir. Belə bir şüar mövcud idi. Doğrudan da məsələyə baxanda həm dövlət orqanlarının, həm sahibkarların, ən əsası da istehlakçıların, yəni əslində hər birimizin bu məsələdə xüsusi rolu var və ancaq bütün bu tərəflərin birgə səyləri ilə qida təhlükəsizliyi təmin oluna bilər. Müasir yanaşma bundan ibarətdir. Bax, elə bu fonda mən sizə ilk sualımı belə yönətmək istəyirəm ki, bu xüsusi günün təsis olunmasındakı əsas məqsəd nəydən ibarətdir? Günün əhəmiyyəti nəyədən ibarətdir? Bu barədə tamaşaçılarımıza məlumat verməyinizi xahiş edirəm. Çox sağ olun Ramazan müəllim. Mən də mövzumuza bu ilin ümumdünya qida təhlükəsizliyi üçün bütün dünyada səsləndirdiyi təhlükəsiz qida ilə daha sağlam gələcəyə çağırışı ilə başlamaq istəyirəm. Həm sizi, həm də tamaşaçılarımızı bu gün münasibəti ilə təbrik edirəm. Ümumiyyətlə bilirik ki, qidalanma insanın ən əsas ehtiyaclarından biri olmaqla bərabər, eyni zamanda sağlam həyat tərzinin ən əsas meyarlarındandır. Sağlam həyat tərzi üçün sağlam qidalanma hər şeydən əvvəl gəlir və sağlam qidalanmaq üçün isə təhlükəsiz qidalarla düzgün qidalanmaq lazımdır. Ümumdünya Qida Təhlükəsizliyi gününün təsis edilməsinin əsas məqsədi məhz təhlükəsiz qidalanmanı istehlakçıların nəzərinə bir daha çatdırmaq və bütün dünyanın diqqətini məhz 7 iyunda bu mövzuya bir daha yönəltməkdən ibarətdir. Həmən gün bütün dünyada, belə deyim, Birləşmiş Millətlər Təşkilatının dəstəyi və təşkilatçılığı ilə qlobal kampaniyalar keçirilir ki, maarifləndirmə kampaniyaları keçirilir ki, insanların, istehlakçıların diqqəti bir daha bu mövzuya yönəlsin. Xumar xanım, baxın, hamımız istehlakçıyıq və hər birimiz əslində süfrəmizə gələn qidanın təhlükəsizliyinin axtarışında olmalıyıq. Çünki bilirik ki, qida mənşəli xəstəliklər insanların həyatlarının itirilməsinə qədər gətirib çıxaran ciddi nəticələrə yol aça bilir. Elə bu fonda sizə qida təhlükəsi anlayışı nədir? Bax, onu da açıqlamanızı xahiş edirəm. Ramazan müəllim, ümumiyyətlə qida təhlükəsizliyi istehsaldan istehlakçının süfrəsinə qədər mümkün olan bütün fiziki, kimyəvi, bioloji, mikrobioloji və hər cür zərərin proqnozlaşdırılması və aradan qaldırılmasına əsaslanan bütün tədbirləri özündə ifadə edir. BMT-nin Ərzaq və Kənd Təsərrüfatı Təşkilatı FAO-ya görə qida təhlükəsizliyi məhsullarında istehlakçıların sağlamlığına zərər vura bilən və ya məqbul səviyyədə olan heç bir təhlükə olmamalıdır. Yəni ki, qida təhlükəsizliyi ilkin istehsal mərhələsindən tutmuş, məhsulun emalı, saxlanması, paylanması, ticarəti və istehlakına qədər bütün mərhələlərdə qida zəncirini nəzarət etməklə yekun məhsula əsaslanan bir prosesdir. Aha. Baxın, elə bu fonda mən də bir məsələni əlavə eləmək istəyirəm ki, məsələnin sosial tərəfi də var. Yəni, sosial tərəfdən baxanda da ciddi nəticələr var. Elə bəhs etdiyiniz o Birləşmiş Millətlərin Ərzaq və Kənd Təsərrüfatı Təşkilatının statistikalarına görə
Hər il dünyada hər 10 nəfərdən biri qida mənşəli xəstəliklərə yoluxur. Qida mənşəli xəstəliklərin sayı da 200-dən artıqdır. Və bu 10 nəfərdən 4-ü də 5 yaşdan aşağı uşaqlardır. Yəni, bu həm insanların həyatlarını itirməsinə gətirib çıxarır, həm ölkələrin səhiyyə sistemlərinin ciddi yük altında qalmasına, eyni zamanda təhsilə və yaxud da ki, işə davamiyyətinin azalması ilə ölkənin ümumi məhsuldarlığına da təsir edir. Elə istəyirəm biz BMT-nin bu müvafiq təşkilatının, yəni FAO-nun qısaca adını çəkmişkən, həmin təşkilatın ölkəmizdə ki tərəfdaşlıq ofisinin rəhbəri Mələk Çaxmaqla qısa bir müsahibə həyata keçirmişik. Əvvəlcə o müsahibəyə baxaq, sonra studiyaya qayıdacaq. Qida təhlükəsizliyi sahəsi sağlam qida sistemlerinin quraşdırılmasında və dayanıklılığında ən vacib bir sahədir. Biz Qida Təhlükəsizliyi Agentliyi ilə 2018-in başından, yəni quruldukları ilin başından bu yana bərabər sıxı bir əməkdaşlıq etməkdəyik. Bu əməkdaşlığımızın EHT dairəsində bitki sağlamlığı, karantin hidmətlərinin güçləndirilməsi və bitki sağlamlığı məsələlərinin ortaklaşa daha iyi çalışabilmesi, hayvan sağlamlığı ve bunun izlenmesi, monitoringi kıymetlendirilmesi ve gıda sağlamlığı konusunda risklerin azaldılması ve risklerin komünikasyası, Codex Alimentarius kimi FAO ve Umum Dünya Sağlık Teşkilatı'nın birge sekreteryasını yaptığı gıda standartları ve normlarının belirlendiği platformda Azerbaycan'ın daha yaşlı temsil olunması, dünya üzere gıda standartlarının oluşmasında katkıda bulunması, öz tövbesini vermesi. Bakın bu cür konularda biz hemşe emektaşlık ederek. Bizim emektaşlığımızda tekniki bacarılarının inkişafı, ekspertlerin laboratuvarların daha yaxşı çalışması, laboratuvar protokollerinin daha möhkəmləşdirilməsi, geliştirilmesi ve de qida təhlükəsizliyi siyasetinin ve de qanun vericiliğinin inkişafına dair agentliğin bizden istediği tekniki kömekliği biz şimdiye kadar vermişik. Bundan sonra da emektaşlığımız artarak devam edecektir onların ihtiyaç duydukları konular çerçevesinde. Mələk Çaxmağı dinledik, indi isə Xumar xanımla mövzumuza devam edirik. Xumar xanım, bax belə bir söz var, deyirlər qida əgər təhlükəsiz deyilsə, heç o qida da hesab oluna bilməz. Yəni bizim bütün qidalanma ehtiyaclarımız əslində təhlükəsiz qida ilə təmin oluna bilər və bu məsələdə qida təhlükəsinin sağlamlığa birbaşa təsiri var. Bax, bununla bağlı ümumiyyətlə qida təhlükəsinin təmin olunmasının əhəmiyyəti nəydən ibarətdir? Hansı istiqamətlər var bu məsələdə? Ramazan müəllim, qida təhlükəsizliyinin əhəmiyyəti çox böyükdür. Əslində, mən bugün sizə qida təhlükəsizliyinin əhəmiyyətindən əlavə bir neçə istiqaməti barəsində də məlumat vermək istəyərdim. Azərbaycan Respublikasında əhalinin keyfiyyətli və təhlükəsiz ərzaq mallarına tələbatının daha dolğun və davamlı təmin edilməsi, ölkədə qida və kənd təsərrüfatı məhsullarının istehsal və ixrac potensialının artırılması, istehlakçıların sağlamlıqlarının və onların hüquqlarının müdafiəsi, ölkə iqtisadiyyatının davamlı inkişaf prinsipləri əsasında şaxələndirilməsi və rəqabət qabiliyyətli kənd təsərrüfatı məhsullarının formalaşdırılması kimi şərtlər qida təhlükəsizliyinin təmin olunmasında böyük əhəmiyyət daşıyır. Belə ki, qida təhlükəsizliyinin əsas məqsədi əhalinin təhlükəsiz və keyfiyyətli qida ilə təminatının yaxşılaşdırılması, bununla da qida mənşəli xəstəliklərin nəzərə çarpacaq dərəcədə azaldılmasına nail olmaqdan ibarətdir. Bu, qeyd etdiyim, onun hətta hələlik bir istiqamətidir. Aha, elə bu istiqamətdən danışmışkən, qida mənşəli xəstəliklərdən bəhs etmişkən, biz bugün dediyim kimi müəyyən mütəxəssislərə də müraciət etmişik. Elə bu yerdə mən istəyirəm Milli Məclisin hörmətli deputatı Rəşad Mahmudovla olan müsahibəmizi ekrana gətirək, daha sonra söhbətimizə davam edək. Qida təhlükəsizliyinin insan sağlamlığı üçün çox vacib bir
əhəmiyyəti var. Çünki hamımıza məlum olan bizim sağlamlıq dəyərlərimiz və ölçülərimiz məhz əvvəla genetik yaddaşımızdan gələn bilgilərlə yanaşı, həm də ətraf mühitin, ətraf mühitdə dediyimiz zaman ən çox insan bədəninin təmasda olduğu qida, günlük qəbul olunan qidanın həm rasyonu, həm də ki, onun keyfiyyəti ilə əlaqəlidir. Onun üçün qida təhlükəsizliyi həm də hər bir dövlət üçün milli təhlükəsizlik məsələsidir desək, yəqin ki, yanılmarıq. Hamımıza məlum olan bugün ürək damar xəstəliyində, eləcə də xərçəng xəstəliyinin bugünkü dünyadakı var olan prevalansına baxdığımız zaman, daha çox problemlərin tibbin imkanlarının artmasına baxmayaraq xəstəliklərin də onunla yanaşı artmasının ən böyük səbəbi bugün bir ətraf mühit, ikincisi də qida, istifadə elədiyimiz qidanın tərkibi ilə əlaqəli olduğu artıq açıq-aşkar bir şəkildə bilinir. Onun üçün də düşünürəm ki, bugün sadəcə dövlət deyil, hər bir vətəndaş da əslində qəbul edəcəyi günlük həm qidanın rasionuna, həm də eləcə də onun təhlükəsizliyinə əmin olaraq bunu istifadə eləməlidir. Milli Məclisin deputatı Rəşad Mahmudovu dinlədi. İndi isə Xumar xanımdan söhbətimizə davam edirik. Xumar xanım, başqa hansı istiqamətlər var? Ramazan müəllim, daha bir istiqaməti nəzərinizə çatdırmaq istəyirəm ki, məsələn, kənd təsərrüfatında istifadə olunan agrokimyəvi maddələrə, bitki mühafizəsi vasitələrinə qeydiyyat və nəzarət tədbirlərinin gücləndirilməsi, təsərrüfatda zərərvericilərlə mübarizə tədbirlərinin həyata keçirilməsi sonda bitkiçilik məhsullarında məhsuldarlığın artırılmasına gətirib çıxarır. Eyni zamanda baytarlıq preparatlarına, yem və yem əlavələrinə qeydiyyat və nəzarət tədbirlərinin aparılması, habelə onlardan düzgün istifadə, heyvan xəstəlikləri ilə bağlı ictimaiyyətin marifləndirilməsi bizə heyvandarlıqda məhsuldarlığın artırılmasına nail olmağa imkan yaradır. Xumar xan, bəli, yəni qida təhlükəsizliyinə, heyvan sağlamlığı, bitki sağlamlığı, hətta qidanın yetişdirildiyi yerdəki ekoloji vəziyyət də təsirsiz ötüşmür. Yəni bu baxımdan əslində bütün bunları nəzərə alaraq vahid sağlamlıq yanaşmasının tətbiq edilməsi yəqin ki, önəmlidir və hətta mən düşünürəm ki, son illərdə ölkəmizdə aparılan islahatlar tam olaraq bu çərçivəni əhatə edibdir, təmin edibdir. Yeri gəlmişkən elə sizin bəhs etdiyiniz mövzu ilə əlaqədar biz növbəti bir sujetimiz var. İstəyirəm ona keçid alaq, sonra qayıdaq. Biz müraciət etmişik Meyvə Tərəvəz İstehsalçıları və İxracatçıları Asosiasiyasının İdarə Heyətinin sədri Bəşir Quliyevə. Bəşir müəllimi dinləyək, sonra söhbətimizə davam edəcəyik. İxrac zamanı qida təhlükəsizliyinin təmin olunması fitosanitar sertifikatının verilməsi ilə rəsmiləşdirilir. Həmin fitosanitar sertifikatda zərərvericilərdən həmin ixrac olunan meyvənin, tərəvəzin və yaxud hər bir qidanın zərərvericidən, xəstəliklərdən azad olunması və onun yoxlanılıb və azad olunması haqqında məlumatlar göstərilir. Bildiyiniz kimi, bitkilərə, tarlalara, bağlara bir çox xəstəlik və zərərverici iqtisadi ziyan gətirə bilər. Və elə bir zərərvericilər var ki, onlara qarşı hələlik dünyada mübarizə metodikası inkişaf olunmayıbdır və onun heç bir elmi mübarizə metodikası yoxdur deyə həmin zərərvericiləri və həmin xəstəlikləri karantin listlərinə salırlar müxtəlif ölkələrdə. Və bu da o səbəblə olunur ki, həmin deməli, bitki sahələri, həmin meyvələr, bağlar iqtisadi nöqtə nəzərdən mühafizə olunsun və çökməsinlər, batmasınlar. Fitosanitar sertifikat alınanda o deməkdir ki, artıq ixrac olunan məhsullar həmin zərərvericilərdən və həmin xəstəliklərdən azaddır. Həmçinin eyni zamanda istehsalçılar, Azərbaycanda olan istehsalçılar özləri də maraqlıdırlar ki, onların sahələrində həmin o viruslar, zərərvericilər, xəstəliklər olmasın və ona qarşı mübarizə aparırlar. Asosiasiya sədrinin fikirlərini öyrəndik. Xumar xanım, sizinlə davam edək. Daha başqa hansı istiqamətlərdən bəhs edəcəksiniz bizə? Qida təhlükəsizliyi sahəsində norma və standartların beynəlxalq tələblərə uyğunlaşdırılması, ölkələr arasında qarşılıqlı əlaqələrimizin genişləndirilməsi, sertifikat və elektron sistemlərin inteqrasiyası, yəni qarşılıqlı tanınması, onların rəqabət qabiliyyətliyinin və xarici bazarlara ixrac potensialının artırılması üçün bizə böyük imkanlar verir. Bəli, Xumar xanım, aydın məsələdir ki, həm dövlətlər arasında, həm sahibkarlar arasında, istər qlobal səviyyədə, istər milli və regional səviyyədə baş tutan əməkdaşlıq qida təhlükəsinin inkişaf etdirilməsinə
çox önəmli tövbələr verir. Elə yeri gəlmişkən, mən Avropa İttifaqının ölkəmizdəki nümayəndələrinin rəhbəri Peter Michalko ilə də biz müsahibə həyata keçirmişik. O sujetə baxaq, ondan sonra sizdən söhbətimizə davam edək. Bugün biz Ümumdünya Qida Təhlükəsizliyi gününü Bakıda, Azərbaycanda təhlükəsiz qida ilə daha sağlam həyat devizi altında qeyd edirik. Avropa İttifaqı dünyanın ən böyük qida ticarətçisi olduğu üçün biz vətəndaşlarımızın, eləcə də ticarət tərəfdaşlarımızın sağlamlığını qorumaq məqsədi ilə qida təhlükəsizliyini hər zaman prioritet hesab edirik. Biz dünyada ən yüksək qida standartlarından istifadə etdiyimiz üçün şanslıyıq və bu sahədə öz təcrübələrimizi qida təhlükəsizliyi sahəsində 15 ildən çox uğurlu əməkdaşlıq həyata keçirdiyimiz Azərbaycan kimi tərəfdaşlarla bölüşməkdən məmnunluq duyuruq. Avropa İttifaqının tarladan süfrəyə strategiyası qida təhlükəsizliyi ilə yanaşı yediyimiz qidanın yalnız təhlükəsiz deyil, həm də sağlam və ətraf mühitə zərərsiz olması və digər Avropa İttifaqı siyasətlərinin dəstəyi ilə hər kəs üçün əlçatan olması kimi sahələrdə də inkişaf edib. Bu, pandemiya və münaqişələr dövründə həmişə olduğundan daha vacibdir. Çünki ərzaq təhlükəsizliyi və qida təhlükəsizliyi bir-birindən ayrılmaz sahələrdir. Dəyərli fikirlər eşitdik. İndi isə Xumar xanımla söhbətimizə davam edirik. Xumar xanım, bəs bu sahədə ölkəmizdə son illərdə hansı işlər görülübdür? Ondan bəhs etməyinizi xahiş edirəm. Ramazan müəllim, son illər qida təhlükəsinin qurulması istiqamətində bir çox səmərəli işlər görülüb. Bura istər qanunvericilik bazasının təkmilləşdirilməsi, müasir laboratoriyaların qurulması, qida təhlükəsizliyinin nəzarət sistemlərinin aparılması, idxal-ixrac nəzarət sistemlərinin qurulması, təsərrüfat subyektlərinin qeydiyyatının aparılması, müvafiq istiqamətdə beynəlxalq əlaqələrin qurulması, ictimaiyyətin bu barədə məlumatlandırılması, qida təhlükəsizliyi ilə bağlı məlumatlandırılması istiqamətində bir çox işlər görülüb. Sadəcə olaraq mən bugün sizə bunlardan bir neçəsini vurgulamaq istərdim. Bunlardan biri də qanunvericilik bazasının təkmilləşdirilməsidir. Agentliyin fəaliyyət dövrü ərzində mövcud qanunvericilik aktlarına dəyişiklik edilməsi barədə 16 qanunda dəyişiklik edilib, 90 normativ hüquqi akt layihəsi hazırlanıb, 14 texniki normativ hüquqi akt isə agentliyin kollegiyasının qərarı ilə qəbul edilərək Azərbaycan Respublikasının hüquqi aktlarının dövlət reyestrinə daxil edilmişdir. Azərbaycan Respublikasının Qida Təhlükəsizliyi Agentliyi tərəfindən hazırlanmış qida təhlükəsizliyi haqqında qanun isə 5 may 2022-ci ildə Milli Məclisdə 3-cü oxunuşdan keçərək qəbul edilmişdir. Bu, Azərbaycan Qida Təhlükəsizliyi Agentliyinin qanunvericilik bazasının təkmilləşdirilməsi istiqamətində gördüyü ən səmərəli işlərdən biri kimi hesab etmək olar. Yəqin ki, bu bəhs etdiyiniz yeni qanun layihəsində bütün bu işlərin daha səmərəli, daha təkmil formada həyata keçirilməsi üçün öz tövbəsini verəcəkdir. Elə yeri gəlmişkən biz Milli Məclisimizin digər bir üzvü, hörmətli Tahir Rızayevlə həm söhbət olmuşuq. İstəyirəm o sujetə keçid alaq, Tahir müəllimlə olan müsahibəmizi dinləyək, ondan sonra qayıdaq. Azərbaycan Respublikasının Prezidenti cənab İlham Əliyevin sərəncamı ilə Azərbaycan Respublikasında qida təhlükəsizliyinin təmin olunmasına dair 2019-2025 illər üçün dövlət proqramı tərtib edilmişdi, imzalanmışdı. Bax, bu qida təhlükəsizliyi haqqında qanun da məhz həmin o proqramda şərh olunan müddaların tələblərindən irəli gəlir. Çünki bugün dünyada qida təhlükəsizliyinin təmin olunması çox vacib bir məsələyə, həm də problemə çevrilir. Ona görə də bu proqram çox geniş müddaları özündə əks etdirir. Eləcə də həmin o proqramın bir çox müddaları bu qanunda öz əksini tapıb. İlk növbədə bu qanun layihəsinin əhəmiyyəti ondadır ki, bu insanların və heyvanların həyatının və sağlamlığının qorunmasına, istehlakçıların hüquqlarının müdafiə edilməsinə, ixrac potensialının artırılmasına, məhsulun keyfiyyətinin yüksəldilməsinə xidmət edir və əlbəttə ki, bizim tərəfdaş çıxdığımız bir çox beynəlxalq təşkilatların qəbul etdikləri norma və prinsiplərə əsaslanıb. Əlbəttə ki, əsas məqsəd burada dövlət və qida subyektləri arasında münasibətlərin hüquqi baxımdan tənzimlənməsidir.
Hörmətli millət vəkilini dinlədik. İndi isə Xumar xanım sizlə yenə davam edirik. Aydın məsələdir ki, bu sahədə ən yüksək texnologiyalarla belə deyək, təchiz edilmiş laboratoriya sistemlərinin də çox böyük əhəmiyyəti var. Bu sahədə hansı işlər görülübdür? Ramazan müəllim, tam doğru vurguladınız ki, vacib istiqamətlərdən biri də ölkədə qida təhlükəsizliyi sahəsində tələb olunan müayinələri aparmağa imkan yaradan laboratoriyaların yaradılmasıdır. Bildiyiniz kimi, Azərbaycan Qida Təhlükəsizliyi Agentliyinin tabeliyində Azərbaycan Qida Təhlükəsizliyi İnstitut Public Hüquqi Şəxs fəaliyyət göstərir. Bugün Azərbaycan Qida Təhlükəsizliyi İnstitutun tabeliyində Bakıda 7, regionlarda 9 olmaqla ümumilikdə 16 laboratoriyamız fəaliyyət göstərir. Bu laboratoriyalar qida təhlükəsizliyi, heyvan sağlamlığı və bitki sağlamlığı üzrə ən müasir və molekulyar müayinələrin aparmağa imkan verən laboratoriyalardır. Laboratoriyalar yerli və beynəlxalq akreditasiyalardan keçiblər. Fürsətdən istifadə edib onu da qeyd eləmək istəyirəm ki, laboratoriyalarımızda qonaq olan beynəlxalq nümayəndələr bizim laboratoriyalarımızı Avropanın ən müasir laboratoriyaları ilə müqayisə edərək bu laboratoriyalarda olan infrastrukturu çox yüksək qiymətləndirmişdilər və onu da qeyd etmək istərdim ki, belə laboratoriyaların Azərbaycanda qurulması Cənab Prezidentin qida təhlükəsizliyinə verdiyi ən böyük töhfələrdən biridir. Bir başqa önəmli yəqin ki, istiqamət bayaqdan bəhs edirik. Bu məsələdəki istehlakçıların roludur. Əlbəttə ki, istehlakçıların məlumatlı olması, öz hüququnun belə deyək, arxasına düşməsi və məsələyə öz töhfəsini verməsi çox önəmlidir. Ən önəmli ayaqlardan biri istehlakçılardır. Bəs istənilən halda istehlakçıların hüquqları pozula bilər. Bu pozulmuş hüquqlarla bağlı hansı işlər həyata keçirilir? Bu istehlakçıların hüquqlarının müdafiəsi sayəsində görülən işlər nəyədən ibarətdir? Ramazan müəllim, istehlakçılarımızın hüquqlarının müdafiəsi məqsədi ilə Azərbaycan Qida Təhlükəsizliyi Agentliyində 1003 çağrı mərkəzi fəaliyyət göstərir. İstənilən zaman istehlakçılarımız 1003 çağrı mərkəzinə müraciət edərək öz şikayətlərini, təkliflərini bildirə bilərlər və əlbəttə ki, onların bütün şikayətləri və təklifləri cavablandırılır, araşdırılır və lazımi tədbirlər görülür. Yoxlamalarımıza gəlincə isə aparılan bütün yoxlama prosesi müasir standartlara uyğun maddi texniki təminatla, həbilə planşetlər, yaxa kameraları və yoxlama kamerası ilə təmin edilməklə həyata keçirilir. İstənilən zaman agentliyin müvafiq rəsmisi sahədə müfəttişin iş prosesini görmək imkanına malikdir. Çox gözəl, Xumar xanım. Görülmüş işlər yetəri qədər əhatəlidir. Onlardan bəhs etdiniz. Mən indi sizə belə bir sual yönləndirmək istəyirəm ki, bu məsələdə gələcək perspektivləri nəyədən ibarətdir? Gələcəyi necə görürük, strategiyalar, hədəflər nəyədən ibarətdir? Biraz da ondan bəhs edəsiniz. Ramazan müəllim, gələcək prioritetimiz ondan ibarətdir ki, yeni çağırışlar əsasında mövcud qida təhlükəsizliyi sistemini beynəlxalq tələblərə tam uyğunlaşdıraq. Yəni ki, qida təhlükəsizliyi sahəsində müasir yanaşmamız ondan ibarətdir ki, sahibkarı qida təhlükəsizliyinin əsas təminatçısına, istehlakçını isə onun əsas nəzarətçisinə çevirək. Dövlət qurumu olan Azərbaycan Qida Təhlükəsizliyi Agentliyi isə bu prosesdə əsasən tənzimləyici funksiyanı yerinə yetirsin. Bu məqsədlə kompleks tədbirlər planı hazırlanıb və yaxın zamanlarda bu planlar həyata keçirilməyə başlanılacaq. Aha, təşəkkür edirəm. Mən də yəqin ki, bu məsələ ilə bağlı bildirməliyəm ki, qida təhlükəsinin təmin edilməsi bütün dünyanın qarşısında duran ən önəmli çağırışlardan biridir və gündən günə dəyişən istehlakçı davranışları, istehlak vərdişləri belə deyək və yeni növ qida məhsulları, yeni istehsal prosesləri, eyni zamanda elmin, texnologiyanın inkişafı da yəqin ki, bu hədəflər, strategiyalar müəyyənləşdirilərkən nəzərə alınmalı olan faktorlardır. Xumar xanım, çox təşəkkür edirik sizə bugün studiyamıza gəldiyinizə və məsələlərə aydınlıq gətirdiyinizə görə. İşlərinizdə uğurlar arzulayıq. Ramazan müəllim, dəvətiniz üçün bir daha təşəkkür edirəm. Tamaşaçılarımızla isə belə bir çağırışla sağollaşmaq istəyirəm. Özümüzdən müğayyət olaq gələcək naminə. Təşəkkür edirik Xumar xanım. Təşəkkür. Realda qidanın xüsusi buraxılışını izlədiniz. Gələn həftə eyni gündə, eyni saatda bizi izləməyi unutmayın. Təhlükəsiz qida ilə sağlam qalın.